Musiqi ruhun qidasıdır. Əbəskirə bu ifadə deyil. Bəli, beynimiz, ruhumuz xəstələnmədiyi müddətcə bədənimizin də xəstələnməmə ehtimalı bir o qədər çoxalır. Bax, bugün elə ruhumuzu, zövqümüzü oxşayacaq, bir neçə mahnıları şərqilərdə yada salacaq. Elə şərqilərimiz var ki, onların populyarlığı, şöhrəti hətta ölkə hüdudlarından kənarda da yayılıb. Məsələn, haqqında bəhs edəcəyimiz ilk nəğmə, xüsusən də yaxın şərq ölkələrində çox sevilir və hətta xarici ölkə ifaçılarda həmin mahnıya müraciət edənlər sırasındadır. Söhbət musiqisi Ələkbər Tağıyevə, sözləri isə Mədinə Gülgünə aid olan məşhur Sən Gəlməz Oldun mahnısından gedir. Mədinə Gülgün öz dünyası olan romantik insan idi. Hətta onun həyat yoldaşı Balaş Azəroğlu deyərdi ki, bəzən evə gəlirdim, deyirdim yemək hazırdı mı? O isə cavab verərdi ki, yemək hazırlayanda birdən ilham gəldi, oturdum şeir yazmağa. Mədinə Gülgün heç vaxt hazır musiqiyə şeir yazmayıb. Həmişə bəstəkarlar onun hazır şeirini götürüb musiqi bəstələyiblər. Bəstəkar Ələkbər Tağıyev isə yazdığı mahnılara həssaslıqla yanaşardı. O çalışardı ki, mahnının melodiyası ilə sözləri həmahəng olsun və haqqında bəhs etdiyimiz Sən Gəlməz Oldun mahnısının sözləri və musiqisi ayrı-ayrı vaxtlarda yaranıb. 1970-ci ilin əvvəllərində Mədinə Gülgün şəxsi həyatından doğan bir hadisə ilə bu şeiri yazır. Bir qədər sonra isə Ələkbər Tağıyevin həyatında bir vacib hadisə baş tutur. Məsələn, ondan ibarət ki, onun yaxın bir qohumu, bir qadın dünyasını dəyişir və onun yeni doğulmuş körpəsi anasız qalır. Bu hadisə bəstəkara çox pis təsir edir və həmin ərəfədə Mədinə Gülgünün Sən Gəlməz Oldun şeiri ilə tanış olur və beləcə artıq mahnı yaranır. Mahnı hazır olan kimi, bəstəkar onu əksər mahnılarının ilk ifaçısı olmuş Zeynəb Xanlarovaya təqdim edir və Zeynəb Xanlarova 5 mart tarixində Əhməd Bakıxanovun rəhbərliyi etdiyi Xalq Çalğı Alətləri Ansambli müşahidi ilə ifa edir. Mahnının ikinci ifa versiyası isə 1977-ci ilə təsadüf edir. Dirijor Nəriman Əzimovun rəhbərliyi etdiyi Arzu Xalq Çalğı Alətləri Ansambli müşahidi ilə Nisə Qasımova da bu mahnını gözəl ifa edənlər arasındadır. Mahnının ilk kişi ifaçısı isə 1977-ci ildə Gülarə Əliyevanın rəhbərliyi etdiyi Dan Uluzu Ansambli müşahidi ilə Məmməd Bağır Bağırzadə olur. İllər sonra isə mahnının balabanda instrumental versiyası həm Azərbaycanda, həm Türkiyədə, həm də bir çox ölkələrdə populyar olur. Onun ifaçısı isə görkəmli Azərbaycan balaban ifaçısı Əlixan Səmədovdur. Ümumiyyətlə, bir çox türk müğənniləri də bu mahnıya müraciət edənlər arasındadır. Emel Sayın, Nəşə Qaraböcək, Mahsun Qırmızıgül, Sibel Can mahnını oxuyub, həmçinin Özbəkistanda yaşayan həmyerlimiz Nəsibə Abdullayeva və son illərdə xalq artisti Faiq Ağayev də bu mahnını ifa edənlər sırasındadır. Bir faktı da nəzərinizə çatdırmaq istərdim. Bədxalq qonşularımız bir çox Azərbaycan milli sərvətlərinə göz dikdikləri kimi bu mahnıdan da yan keçməyiblər. Hətta onu erməni xalq mahnısı kimi təqdim edənlər də olub. 1995-ci ildə Rusiyada keçirilən Şən və Hazır Cavablar klubunun oyununda iştirak edən erməni komandası məhz bu mahnı ilə giriş etmişdi. Və bunu görən həmyerlimiz Bəhram Bağırzadə var gücü ilə bu mahnının məhz Azərbaycan mahnısı olduğunu sübut etmiş və buna nail ola bilmişdi. Biz isə şərqlərin ilk mahnısı olaraq bu mahnıya onun ilk kişi ifaçısının ifasında qulaq asacağıq. Məmməd Bağır, Bağırzadənin ifasında. Bahar geldi gitti, sen gelmez oldun. Değirdin baharda, görüşerdik biz. Bahar geldi gitti, sen gelmez oldun. Taşlara mı değdi sındı ehlimiz? Aylar geldi gitti, sen gelmez oldun. Sen gelmez oldun, sen gelmez oldun, sen gelmez oldun. Yarın gö-
gözleyirem ben, gözleyirem ben, sen gelmez Değirdin kapına, dolarım duş tek. Kuşlar ceh ceh vurdu, sen gelmez oldun. Değirdin kapına, dolarım duş tek. Kuşlar ceh ceh vurdu, sen gelmez oldun. Yaşamak eşkiler necek gelen, kuşlar yuva kurdu, sen gelmez oldun. Sen gelmez oldun, sen gelmez oldun, sen gelmez oldun. Yarım gözleyirem ben, sen gelmez oldun, sen gelmez oldun. Başlara mı değdi sındı ehdimiz, aylar geldi gitti, sen gelmez oldun. Sen gelmez oldun, sen gelmez oldun, sen gelmez oldun. Yarın gözleyirem ben, gözleyirem ben, sen gelmez oldun. Gözleyirem ben, gözleyirem ben, sen gelmez oldun. Yarım gözleyirem ben, gözleyirem ben, sen gelmez oldun. Sen gelmez oldun, sen gelmez oldun. Növbəti şərqimizə keçid alacağıq. Təqdim edəcəyimiz mahnının ilk misralarını deyil, son misralarını sizə xatırlatmaq istərdim. Sənsiz bu dünyanın ən bədbəxtiyəm, səninlə dünyada bəxtiyaram mən. Bəli, bu mahnının sözlərinin müəllifi xalq şairi Bəxtiyar Vahabzadədir. Bir versiyaya görə mahnının musiqisinin müəllifi Şəmsi Kərimovdur. Amma bunu təsdiq edəcək konkret fakt, not yazısı olmadığından elə bunu daha çox xalq mahnısı kimi qəbul edirlər. Bəxtiyar Vahabzadə isə bu sözlərdə sanki sevginin dadını, duzunu bilən aşiqdən, sevgilidən söhbət açır. Deyir ki, eşqi günah bilmək özü günahdır. Mahnının ötən əsrdəki ifaçıları barəsində məlumatlar çox azdır. Amma o məlumdur ki, mahnının ilk və o zaman üçün yeganə ifaçısı görkəmli müğənnimiz Rübabə Muradov olub. O Rübabə Muradova ki, qəmli, qüssəli, kədərli, lirik, emosional ifaları ilə seçilərdi. Bu da yəqin ki, səbəbsiz deyil. Ya onun şəxsi həyatında yaşadıqları ilə bağlıdır, ya vətən həssəti ilə bağlıdır. Amma onun üzü güldüyü, qol qanad açdığı ifaları çox azdır. Onlardan biri də elə Bəxtiyaram mən mahnısıdır. Payısında sevdim sevirdim, ömrüm
payısında sevdim sevildi. Ele bilirim ki hiç baharam ben. Ele bilirim ki hiç baharam ben. Alfanca sürüm nazım. Kürcanem yar senin ardı karardıysa orada varam. Vara, vara ben. Arda karar dursan orada varam ben. Varam, varam koymak düzü günahdır. Sevgiye hed koymak düzü günahdır. Cahilin her işi sözü günahdır. Cahilin her işi sözü günahdır. Eşke günah saymak yar özü günahdır. Kim denir eşkimden günahkaram ben, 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 ben. Kim değil eşkinde günahkaram ben, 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 ben. Eşkin bir alem, sen olan könülde ne keder ne gel. Sen olan könülde ne keder ne gel. Sensiz bu dünyamlar, en bedbahtiyam ben. Seninle her zaman bahtin yaram ben, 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 ben. Seninle her zaman bahtin yaram ben, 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 ben. Seninle her zaman bahtı yaran ben, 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 ben. Seninle her zaman bahtı yaran ben, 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 ben. Ve daha bir sevilen şergimiz. Bu mahnını da sevmeyenler, işitmeyenler çok azdı. Söpet musikisi Kaya Mirzazade'ye, sözleri ise Bəxtiyar Vahabzade'ye ait olan ve mühürü görkemli müğənimiz Oktay Ağaya tarafından vurulan Yadında mı mahnısından gelir. Bəxtiyar Vahabzade şehirleri musikiyle ahenglik təşkil edən şairlerdendir. Ve az evvelki mahnada da biz bunun şahidi olabildik. O ki qaldı Xeyyam Mirzazade'ye, o yaradıcılığı boyu heç kimi bənzəməməyə, özünə məxsus olmağa ve daima fərqlənməyə çalışıb. İstər iri həcimli əsərlərində, istərsə də ki gözəl mahnılarında. Ve nəhayət mahnıya həyat verən üçüncü şəxs, öz səsiyle, ifasıyla onu yaşadan görkəmli estrada müğənnimiz Oktay Ağayev. Oktay Ağayev vaxtıyla Azərbaycan Televiziya və Radio Komitəsinin tərkibində Tofiq Əhmədovun rəhbərliyi etdiyi Estrada Simfonik Orkestrinin də solisti olub, həmçinin Rauf Hacıyevin rəhbərliyi etdiyi Azərbaycan Dövlət Estrada Orkestrinin də solisti olaraq demək olar ki, bütün ittifaq ölkələrini gəzmiş, orada yadda qalan konsertlər vermiş, öz ifaları ilə seçilərdi. Hətta vaxtilə SSR-nin mədəniyyət naziri olmuş Furtsevada Oktay Ağayevin ifasını çox sevərdi, onun vurğunu idi. Və demək olar ki, onun ifa etdiyi bütün mahnılar ürəyimizdə də, qəlbimizdə bugün də yaşayır. Onlardan biri də elə Yadında mı mahnısıdır. Yadında mı öten güller, ağaç altı bulak sesi, günler geçir bize kalır o günleri hatırası. Gel azizim keçerleri yada salat döne döne, öten güne
gün çatar mı? Çalasan da günü güne. Gelesizim keçerleri yada salak döne döne. Öten güne gün çatar mı? Çalasan da günü güne. Yadında mı öten günler? Ben çoğalır, ben azalır. Üstümüzde, alnımızda, o illerden izler kalır. Gelesizim keçerleri ya da salak döne döne. Öten güne gün çatar mı? Çalasan da günü güne. Saç ağarır, koy ağarsın, koy var olsun ellerimiz. Yine şirin dileklerde, yüreklerde yaşarık biz. Gel keçerleri ya da salak döne döne. Öten güne gün çatar mı? Çalasan da günü güne. Gelesizim keçerleri ya da salak döne döne. Öten güne gün çatar mı? Çalasan da günü güne. Son şergimize keçid alacağız. Biz bu mahnını hem İslam Rızaev'in hem de Rübabe Muradova'nın ifasında dinleyip sevmişiz. Ve her iki ifa aynı derecede mükemmel anlam. Ötün əsrin 60-cı illərində Azərbaycanda Şur təsnifi adıyla popüler olan Gəl İnad Etmə adlı mahnı yaranır. Və ümumiyyətlə, həmin illərdə Azərbaycan musiqisinə şərq musiqisindən daxil olan elementlər, məsələn, türk musiqisi, ərəb-fars musiqisindən gələn üslublar daxil olur. Və Mərziyə Əşrəf, İran müğənnisi, o zaman Qəm Yağışı adlı bir mahnı yazmışdı. Bu mahnı Cahargah adındaydı və Mərziyə Əşrəf 1963-cü ildə Bakıya gəlir və Filarmoniyada maraqlı konserti baş tutur və istisna deyil ki, həmin mahnını bu konsertdə də ifa etmişdi. Bəs danışdıqlarımızın bu mahnı ilə nə əlaqəsi? Əlaqəsi ondan ibarətdir ki, İslam Rızaev bu mahnını hardansa işitmiş və onu dostu, bəstəkar Bəhram Nəsibova təqdim etmişdi. Və hər iki sənətkar birlikdə bu mahnının Azərbaycan versiyası üzərində çalışmağa başlayırlar. Əvvəlcə Bəhram Nəsibov onun Azərbaycan dilində olan mətni üzərində işləyir, İslam Rızaev isə mahnının müqəddiməsini Şurlu adına köçürür və elə ilk ifaçısı da özü olur 1965-ci ildə. İslam Rızaev bu mahnını ilk dəfə Əliağa Quliyevin rəhbərliyi etdiyi ansambli müşahidi ilə filarmoniyada məhdud çərçivədə ifa edir. Mahnının uğurlu həyatı isə Əhsən Dadaşovun rəhbərliyi etdiyi ansambli müşahidi ilə baş tutur. Bax, İslam Rızaev
hem televizyada hem radyoda məhz bu ansamblin müşahidiyle bu mahnını çok güzel ifa etmişti. Beethoven əsrin 80-ci illerinde de lente aldırmıştı. Ve bundan sonra mahnı daha da popüler olur. Birçok görkemli müğənnilerimiz onu ifa edebilir. Sara Qədimova, Qulu Əsgərov ile Rubabi Muradova'da. Ötən əsrin 90-cı illərində bu mahnını ifa edənlər sırasında Rövşən Behçət, Yaqut Abdullayeva və digər müğənnilərimizin də adını çəkə bilərik. Və həmçinin bir çox tanınmış türk müğənniləri də bu mahnını ifa ediblər. Amma verişimizin sonunda biz tam fərqli bir ifanı sizə təqdim edəcəyik. Söhbət öz dövrünün çox gənc və istedadlı müğənnisi olmuş Nəzakət Məmmədovanın versiyasından gedir. Nəzakət xanım vaxtilə Əhsən Dadaşovun rəhbərliyi etdiyi ansamblin müşahidi ilə bu mahnını rejissor Arif Qaziyevin 1974-cü ildə çəkdiyi Payız Melodiyaları film konsertində bax bu cür ifa edib. Gələn görüşlərə qədər. Hələ. Люблю тебя, но грудь моя тайник. Я не скажу о чувствах напрямик. Сожмется сердце, я теряю чувства. Бесчувственность спасительна в тот миг. Gel inat etme böyle, sevimli dilberim. Gel inat etme böyle, sevimli dilberim. Yollarını gözleyip intizar gözlerim. Gel, gel yar kadar alan alan. Sen, sen eşkim eşkim aman. Gel ya da salma dili. Vəfadar olup keçənləri hər nədir Qəlbinə dəymişəm yar, bilirəm yar, bilirəm hər günah məndədir Bilirəm hər günah məndədir Eşkim, qəlbim, yar hər az əndədir Eşkim gel, bin yar, her an sendedir. Eşkin gel, bin yar.